125 saylı Zəngilan Qubadlı seçki dairəsinin 37 saylı məntəqəsində karusel davam edir. Belə ki, bir nəfər bir neçə nəfərin yerinə seçkidə iştirakla bağlı qol çəkib. Qoyursunuz ki, onları? Bunu qardaş, doluq qoyur qırağa deyil. Yox, bax, bu şey eləmir. Çıxart, hamısını çıxart. Sən çək, sən çək. Mən nə çəkim, sən çək. Çəkirəm. Belə siyah olmur, çək. Bunu da çək. Hələ bunu verirsin, düşdü. Ayaqdan bunu verir. Yəni bir də. Nə tarix var, nə şey var, nə pasport qeydiyyatı var, nə ünvan var. Kütöp çək. Pasport qeydiyyatı deyilmi? Bəs ünvanlar? Yox deyilmi, bu pasport qeydiyyatı deyil. O bizim... O bizlər də verir. O bizlər yoxdur. Var, bak, var, var. Deyilən yoxdur, deyil var. Andı çəyin. Aç, hamısın, hamısın. Bir çək. Bu sessiz ya, saxta. Bu get, karusel. Bəli. Canım əlim. Mən çəkmişəm. Mən çəkmişəm, var hamısı. Harada da o bültenlər? Yeri ya mən burada problemlər məzəni var. Keç. Başqa nə var? Faktik olaraq gördük də biz onu ora qoyandıq. Bir dənə görün orada nə qədər adı var? Orada nə qədər çək? Heç bir ünvanı yoxdur. Orada bir dənə yəni olsun. Hə, orada neçə dənə seçici adı qoyulub? Bu mən gördüyüm bir dənədir. İndi görünməyən nə qədərdir? Eyni məntəqədə başqa halda qeyd alınıb. Belə ki, məntəqə sədrinin katibinin yaxa kartında ad soyad qeyd olunsa da şəkil vurulmuyub. Hə, çox foto. Unudub evdə qaldı. Nəyi unudub? Şəkili. O da qəsi gördüm. Bir dəqiqə, bir dəqiqə. Bir dəqiqə, bir dəqiqə. Səs verdiniz. Bəli. Özü gəlmədim. Özü gəlmədim. Səs gəlmədim. Müşahidəsi. İlham doktor. Zəhmət olmasın. Yaxşı gəlir bəs. Sən xahiş edirəm. Şəxsiyyət bəsqə qoyun. Şəxsiyyət bəsqə qoyun. Necə yəni? Onun heç bir fərqi yoxdur. Şəxsiyyət bəsqə qoyun. Orada qanunla razıdır. Statusun nədir? Mən vəzifəsində. Şahin. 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 Orada mənim sumkan qoyun görməyəm. Boşdur da yoxdur, bəcik bizdə heç nə yoxdur. Mən o bəciki xahiş edirəm, bir dənə şəkil çəkirəm. O sənəddə var nə demək? Mən elə bir dənə təsdiq olaya, heç başqa sənədlərdə var. O sənəd burdur, nə başqasın? Yadırsın, yoxsa mənə bura bıraqsın. Bizim sənəd olmasa bizi bıraqmarsın içəri. Nə olar, sizin də bəlçikin çəkin çəkin. Bəlçik onun sizin də var qaradır. Hanım, bunu olasa bilməz sizə. Orada sizə bəlçik. Bir dəfə deyildi, başa düşdük. Bildim də, mən necə deyirsiniz ki, bunu sizə. Ələkbərova Aynurə Rafiq bizim. Ələkbərova Aynurə Rafiq bizim. Bizim zaddır, katibdir. Hanım. Ələkbərova Aynurə katib. Bir tərəf, filan, filan, filan. Yardımcım, çəkin də orada var. Yox, sizin axı bəlcik yoxdur. Sizin bəlcikimiz yoxdur. Yoxdam orada var. O başqa yer, sizin bəlcikimiz olmalıdır. Şəkili var, et sadə. Hanı şəkili, hanı şəkili? O nədir ümumiyyət? O boş şeydir, orada heç nə yoxdur, adi şeydir. Adi kartdır o. Niyə belə yol verirsiniz? Necə belə rahat deyir? Siz rahatsız ki, şey edirsiniz də, yəni bu belə olmalıdır. Olmaz ha belə. Xahiş edirəm, Allah biləsi necə oldu xanımın? Bir dəqiqə, üzr istəyirəm, bir dəqiqə. Bir dəqiqə, heç kim ləngidir. Kənarda müşahidə edin. Orada görürsünüz ki, katibəm. Yox, mən bir dəqiqə, bax, at familiyamda yazıb.
Afamin aldı. Anladım sen bir yazdın. Ben izin müşahede etsin. Gel müşahede edemeyiz. O tarafta sen ne? Ben Habibi ya çekme. Çekme. Ya aklılar. Neyin şey? Ay bu zaman çekme. Bozuntuları biz bahsiz Yeni Azerbaycan Partisi. Yok anas. Ses Partisi. Yeni Azerbaycan Partisi. Ben namı onu oraya niye koyursunuz ki hanım şəxsə görə? Yəni, ən azından görə siz də oradan doğurdan. Yox, ben sizin axı yoxdur, bəzi ikinizdə yazılmıyor. Bax, o boş şeydir, adi kağız veriblər sizə aslınızı. Nə fərqi var? O da fərqi çoxdur, fərqi çoxdur, fərqi çoxdur. Siz hələ də bilmirsiniz. Ad familiya yazılır, ad familiya. Ad familiya şəkil olur, imzalı, möhürlü olur. Heç nə yoxdur sizdə. Orada yoxdur, orada. Hansı vəzifə olur, o yazılır. Sizə mani olur. Ne burada şerahat yaradır? Sen burada koymursan damat çekiyor. Kimi koymursun? Siz kimsiniz? Müşahede sizden Azerbaycan. Niye müşahede edemişsiniz? Niye neyi müşahede edeyim? Bu hanımın belçiki yoktur. Böyle büyük problem. Abi, bəli. Elbette böyle bəli. Problem. Elbette her şey edilir. Otura bilər hem ben katip burada. Yok, niye? Kız o nece oturur? Hanım emrine. Hanım belçiki. Hanım daha mı üstün? Onun emri var yoktur. Sizde var. Onda niye yoktur? Ben de takmıyorum. Yok takmıyor. Yoktur. Çektin. Çektin. Çektin.